Salam dostlar, video çekmemişdən əvvəl videonu bəyənib, kanala abunə olub və bildirişleri açmağı unutmayın. Bildiyiniz kimi transfer pəncərəsi bitmiş sayılır. Üç transfer pəncərəsində kim heyətinə oyuncuları transfer etdisə, etməyənlər isə bundan sonra yəni yay transfer pəncərəsinə qədər azad agent statuslu oyuncuları heyətlərinə cəlb edə bilərlər. Bu transfer dövründə Azərbaycan komandaları o qədər də fəal deyildi. Yəni ki, Azərbaycanın iki köklü komandası Neftçi Qarabağ bu transfer dövründə o qədər də fəal iştirak etmədi. İndi isə Neftçinin ideal 11-ini sizə çatdırırıq. Qapıda rəqabət yüksəkdir. Yəni ki, Səlahət Ağayev zədədən qayıtdı və Aqil Məhmədov da son dövrlərdə gözəl performansı bu rəqabətə bir az olaraq təkan verdi, güclü təkan verdi. Amma Səlahət Ağayevin son oyunda, yəni ki, Zirə ilə sonuncu oyunda kobud bir səhvi bu rəqabətə biraz kölgə saldı. Çox güman ki, növbəti Zirə ilə cavab oyununda qapını Samir Abbasov Aqil Məmmədova tapşıracaq. Digər müdafiədə yenə də rəqabət var. Müdafiədə rəqabət Mərk Cəlikin gəlməsi ilə bir qədər də alovlandı desək yerində olardı. Amma yenə də biz ideal heyəti sizə təqdim edəcəyik. Son dövrlərdə, son yəni ki, bu 2020-2021 sezonunun ilk yarısında Mərk Cəlik gəldi və gözəl performans göstərdi və dəyərini 200 min avroya qədər yüksətdi. Amma digər oyuncular yenə də rəqabəti qoruyub saxlayırlar. Anton da son dövrlərdə gözəl performans göstərir. Bəzi ola bilər, kobud səhvləri ola bilər, amma yenə də öz performansını qoruyub. Skantvic-lə əlbəttə ki, təcrübəli müdafiəçi və onun yanında isə Mərk Cəliki göstərə bilərik. Sol və sağ cinahlarda əlbəttə ki, rəqabət var, amma sağ cinahda yenə də Ömər Buludov liderliyini göstərəcək. Cinahda isə, yəni ki, sol cinahda Talisson əlbəttə ki, gözəl performans göstərir. Bəzi hallarda həmin cinahda Antonu da oynadığını görə bilərik. Amma Samir Abbasov fərqli sistemdən yanaşır. Samir Abbasov üçlü müdafiəni tərcih edir. Biz isə fərqli olaraq 4-3-3 sxemi üzrə heyətimizi sizə çatdıracağıq. Və mərkəzdə əlbəttə ki, dayaq yarım müdafiəçi mövqeyində biz Mamadou Kaneni göstərə bilərik. Çünki Neftçiyə gələndə bir üst səviyyə çıxdı Mamadou Kane. Daha sonra isə Emin Mahmudov və Sabir Buqrini qeyd edə bilərik. Bu ikili əlbəttə ki, bir yerdə çox gözəl anlaşırlar. Samir Abbasovu gəldikdən sonra bu ikili qol vurmağa daha çox odaqlanmış kimidirlər. İndi isə krallarda isə, yəni ki, krada hücuma meyilli yarım müdafiəçi kimi Yusuf Laval qeyd edə bilərik. Yusuf Laval qeyd edək ki, Neftçidə gələndən sonra 4 asist edib, gol vura bilməyib, amma gözəl performans göstərir. Sağ krada isə Namiq Ələsgərovdur. Namiq Ələsgərov çempionatda 8 gol, 2 asist edib. Bu da gözəldir. Həqiqətən onun performansı bir üst səviyyə çıxa bilər. Hələ də çıxır. Hücumda isə Neftçi hücumcu gətirmədi. Hələ ki, gətirməyib, deyirlər ki, gətirəcək. Əlimizdə olan materiallar əsasında sizə heyət qururuq. Hücumda isə Mirabdullah Abbasov qeyd edə bilərik. Yəni, alternativlər yoxdur. Yeganə hücumcu Mirabdullah Abbasovdur. Monroz da ola bilər, amma Monroz hələ də qayıtmayıb. Yəni, zədədə davam edib. Son vaxtlarda fərdi məşqlərə başlayıb, amma yenə də formada olan Mirabdullah Abbasov, formada olmayan Monrozdan daha yaxşıdır. Dostlar, bura qədər bir videonu da beləcə sonuna gəlib çatdıq. Bu kimi analiz videoların davamı üçün kanalımıza abunə olmağı da unutmayın.